Sosial şəbəkələrdə Azərbaycanın Xankəndi şəhərində məscidin istifadəyə verilməsi ilə bağlı məlumat paylaşılıb. Bu barədə erməni jurnalist Bella Lalayan öz Facebook hesabında məlumat verib. Məscidin fotosunda yayımlayan Lalayanın sözü gedən paylaşımı sosial şəbəkənin erməni segmentində ciddi rezonans yaradıb. Facebook istifadəçiləri məscidin Rusiyanın sülhməramlı kontingentində xidmət göstərən müsəlman hərbiçilər üçün, xüsusilə Dağıstanlılar üçün nəzərdə tutulduğunu və Xankəndi hava limanının yaxınlığında yerləşdiyini qeyd ediblər.